İctimai Siyasi ve Edebi Bediyi Azerbaycan Kadını Jurnalının 50 yaşı tamam oldu. Bayram ərəfəsində Respublikanın ayrı-ayrı rayonlarındakı görüşlər, oxucu konferansları bir-birindən xoş və səmimi keçirdi. Həmin günlərdə qardaş respublikalardan Bakıya qonaqlar gəlirdi. Ən əziz qonaqlardan biri dünyada ilk kosmonavt qadın, sevimli Valentina Nikolayeva Tereshkova. Bakı ictimaiyyəti sevimli qonağı böyük məhəbbətlə qarşıladı. Jurnalın ilk redaktoru Ayna Sultanov olmuşdur. İnqilab carçısı Klara Setkin jurnal səhifələrində çıxış edir. Azərbaycan qadınlarını yeni cəmiyyətin ən fəal mübarizləri olmağa çağırırdı. 30-cu illərdə Səriyyə Xəlilova qara çadrasını atıb ulduz kimi parladı. Cəhalətin qurbanı olan bu qadının müqəddəs arzuları gül açdı. Onun bacıları Bəsti Bağırovalar, Sevil Qazıyevalar öz şərəfli əməkləri ilə ucaldılar, heykəllərə çevrildilər. Bugün Səriyyələri yeni-yeni əmək ulduzları, yerin dərinliklərindən qara qızıl çıxaran neftçi, ağır sənayimizin müxtəlif sahələrində hünər göstərən fəhlə, pambıq tarlalarında ağ qızıl dağları ucaldan qalxoşçu, dəyərli elmi işlərinə görə ad çıxaran qadınlarımız yaşadırlar. Redaksiyada jurnalın növbəti nömrəsi hazırlanır. Şair Mirvarid Dilbazi jurnala həsr etdiyi yeni şeirini oxuyur. Şərqə doğan günəşin qızıl şəfəqlərisən, nur saçırsan dövrana o zamandan bərisən. Azərbaycan Qadını jurnalının yeni nömrələri qadınlarımızın fərəhli işlərindən ağız dolusu danışır. Uğurlar olsun sənə, sevimli Azərbaycan qadını!